bir neçə gündür ki, Keşlə bazarı kimi tanınan bazarın sökülməsi haqda xəbərlər yayılıb. Məlumata görə yeni salınan yolun bu ərazidən keçməsi planlaşdırılır. Lakin bu haqda bazarda çalışan satıcılara heç bir rəsmi xəbərdarlıq edilməyib. Buna baxmayaraq yayılan xəbərlər gündəlik dolanışığını buradan çıxaranları təşvişə salıb. Bazara qazanc arxasınca gələn satıcılar deyir ki, buranı söküb taleyimizlə bazarlıq etməzlər. Çünki onlarla ailə evinə məhz buradan çörək aparır. Bazarın sökülməyini istəmirik. Hamının çörəyi buradan çıxır. Gəlmişik soyuğun altına, yağışın altına, yağış bilmirik, boran bilmirik, tufan bilmirik, oturub mal satırıq. Balamız üçün çörək aparırıq. Mən hər gün Qobustandan bura gələm, 5 manat çörək pulaya görə gələm. Sökülsə iş yox, güc yox, nə eləməliyik ki? Satıcılar bazar söküləcəyi halda başqa ünvanda ticarətlə məşğul olmaları üçün yer ayrılmasını istəyirlər. Bu qədər əhali burada işləyir, bunların gedən yerləri yoxdur. Əvvəl xaş edirik, bizi yerləşdirsin bir yerə. Bəs bizə kim kömək eləyəcək? Biz haradan alaq, hara gedək? Yer tapmaq çətindir, bahadır. Amma burada çox ucuz, hər şey yaxşı idi də. İndi Şövkət xanım kimi satıcı yoldaşlarını da düşündürən bu sualdır. Keşlə bazarının sökülməsinə gəlincə, Nərmanov rayon icra hakimiyyətindən bildirildi ki, məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxlayın. Agentlikdən isə dedilər ki, hazırda tikinti altına düşən yaşayış və qeyri-yaşayış obyektlərinin həmçinin torpaq sahələrinin ölçüləri hazırlanır və tikinti altına düşən maneələrin ilkin qiymətləndirilməsi işləri yerinə yetirilir. İşləri yekunlaşandan sonra bu barədə dəqiq nəsə demək mümkün olacaq. Görünür, bazarın ləğvi onu sökməyə gələn traktorların səsi eşidiləndə dəqiqləşəcək. Qasım Xulufli, Rüfət Əliyev, İTV Xəbər.